Bugün insanların ne siyasi iddiası, ne içtimai iddiası, ne medeni iddiası, ne meşedi. Hiçbir iddiası yoktu. Bu hakimiyet ele vaziyeti salıp ki Azerbaycan'ını. Hiçbir iddiamız yoktu. Niye olmamalıdır? Mən hərdən Niye yanmış olmamalıdır? nəsil deyirəm. İndi biz hər halda bir nəslin nümayəndələriyik. Bizim nəsil yanmış nəsildir. O ictimai iqtisadi formasiyaların dəyişdiyi dönəmə düşdük. Bəlkə də siz tam haqlısınız. Bəlkə də fərqli hakimiyyət olsaydı, Rüfət demokratik bəy, hakimiyyət olsaydı bəli, biz yanmayacaq yox idik. belə televiziya efiri, mən televiziyaçıyam. 20 ildir Azərbaycanda bütün xalq görür kimlər efirlərdədir. Bu televiziyaların rəhbərliyi nə işlər görür, terrorla məşğullar, bu xalqın intellekt kodunu, genofondunu dağıtmaqla məşğullar. Mən media siyasətindən danışmışdım. Deyək ki, Əli Həsənov suçluydu bunu Elə onu edib. sormaq istəyirdim. Okey, Əli Həsənov gedib axı. Gəlin dəyişək. Axı gələn yoxdur dəyişməyə. Təzdən yenə Aysel Ərizadə eyni problemi yaşayırsa deməli təkcə Əli Həsənovluq deyil. Bu adamlar sadəcə Aysel Ərizadələrin hər hansısa bir ciddi televiziyanın başında dayanmasını, bu ölkədə böyük media siyasəti qurmasını istəmirlər. Bunlara loxlar lazımdır. Həqiqətən. Bunlara yaltaqlar, yalançılar, ya, xəbər verənlər yox. Və bunu görə-görə yaşaya-yaşaya artıq səbir kəsəm de olur. Mənim kimi nə qədər televiziyaçı, nə qədər mədəniyyət işçisi, nə qədər mətbuat işçisi hər şeydən kənar qaldı. Və mən bu yaşımdadır, mənim 40 yaşım olub, belə gənc görünməyə baxmayın, gənc görünməyə mən baxmayın. Mən bu yaşımda susmalıyam. Öz haqqımı istəyə bilmirəmsə bu xalqın haqqını necə istəyə bilərəm? Əvvəlcə öz haqqımı istəyəcəm. Kim deyirsə ki, Aysel öz mənfəətçi, bəli öz mənfəətim üçün mübarizə aparıram. Bu hakimiyyət mənim haqqımı verməlidir. Mənim kimi adamlar hamısı ortaya çıxıb öz haqqını Mənim istəsinlər. kimi deyəndə, yəni bütün istedadlı Bəli insanlardan söhbət istedadlı gedir. insanlar özünü bu ölkədə realize etmək istəyən amma əngəllər görən adamlar. Əgər onların hansısa bir kanal rəhbərləri, hər hansısa bir efir aparıcıları, hər hansısa bir mətbuat kapitanı kimi bizə dürtüşdürür adamlar. Məndən daha savadlı, daha ağıllı, daha ədalətli, daha peşəkardılarsa gəlsinlər debata. İstənilən televiziya rəhbərini debata çağırıram. Gəlsin televiziya haqqında danışaq. Olmur belə, Rüfət bəy. Olmur. Gəlsin istənilən, bax, mətbuat kapitanın düzəltdikləri qadınlar, kişilər var. Mən. Gəlsinlər debata. Gəlsinlər mətbuat haqqında danışaq. Mətbuatın tarixindən, bugünkü modern mətbuatdan danışaq ki, mətbuat necə olmalıdır? Elon Musk deyir ki, mən CNN-i bəyənmirəm. Niyə? Ədalətli deyil, deyir. CNN-i ədalətli saymır adam. Görün, insanın artıq level-ı, yəni söz azadlığına, jurnalistikaya münasibəti görün hansı həddə çatıb, görün nə tələb eləyir mətbuatdan. Bunlar neyləyirlər? Biz nə görürük? Azərbaycan xalqı. Cənab Prezident deyir ki, mənim dostlarımdır jurnalistlər. Okey, Cənab Prezident. Mənim sizdən Azərbaycan reallıqlarını, gerçeklərini eşidirəm. Hardadır Azərbaycan reallığı? Hansı mətbuatındadır? Hansı televiziyasındadır bu ölkənin? Cənab Prezident, siz hansı kanaldan, siz Lider'den mi, Space'den mi, ATV'den mi öğreneceksiniz Azerbaycan Real, Real TV'den mi öğreneceksiniz? Nece olur bu Rüfet Bey? Yani biz kimi aldatırız? Ve elbette bu bir medya üsyanıdır, belli bu bir aydın üsyanıdır, bu bir Martin Luther üsyanıdır.